Azərbaycan qadının tarix boyu müqəddəs ana şərəfini uca tutaraq öz mübarizliyi ilə tanınmışdır. Qadınlarımız ölkənin ictimai, siyasi, mədəni həyatında fəal iştirak etmiş, vətənin müdafiəsində də və dövlətin idarə olunmasında da daim fədakarlıq nümayiş etdirməklə yanaşı, döyüş meydanında da şücaət göstərmişdir. Torpaqlarımızın müdafiəsi zamanı şəhid olmuş qadınlarımızın əziz xatirəsini ehtiramla yad edək. Bütün şəhid anaları və xanımlarına, döyüşlərdə sağlamlığını itirən hərbi qulluqçularımızın ömür gün yoldaşlarına, vətənimiz üçün layiqli övladlar böyüdən əskər analarına bayram təbriklərimi çatdırıram. Yüksək hörmət və ehtiramımı ifadə edirəm. Ağdaş Regional Mədəniyyət İdarəsi Ağdaş rayon mərkəzləşdirilmiş kitabxanalar sisteminin bütün filial kitabxanalarında 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bir sıra tədbirlər, şeir müsabiqəsi, oxucularla söhbət, icmal, dəyirmi masa, bu mövzu ilə bağlı rəsm müsabiqəsi, ədəbi bədii gecə və s. silsilə tədbirlər təşkil edilir. Kitabxanalarda keçirilən sərgilər kitabxana işində xüsusi önəm daşıyır. Qadın adı kimi özü də əziz bir varlıq. Dünyada ən uca zirvədir qadın. Qadının ən böyük vəzifəsi analıqdır və s. başlıqlı sərgilərdə uşaqlara, anaya, bacıya, nənəyə, bir sözlə bütün qadınlara məhəbbəti artıra bilərik. Sərgidə nümayiş edilən kitablar onlarda həm də ədəbiyyata maraq oyadar. Hörmətli izləyicilər, gəlin indi birlikdə Ağdaş rayon mərkəzləşdirilmiş kitabxanalar sisteminin bütün filial kitabxanalarında 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə yaradılan sərgilərə virtual səyahət edək. 8 mart qadınlar bayramınız mübarək, sizlərə hədiyyəmiz gül çiçək. Bizim əziz xanımlar bayramınız mübarək, çöhrənizdə hər zaman təbəssüm görək. 8 mart qadınlar bayramınız 8 mübarək, qadınlar bayramınız mübarək, sizlərə hədiyyəmiz gül çiçək. Bayramınız mübarək, çöhrənizdə hər zaman təbəssüm görək. 8 mart qadınlar bayramınız mübarək, sizlərə hədiyyəmiz gül çiçək. Bizim əziz xanımlar bayramınız mübarək, çöhrənizdə hər zaman təbəssüm görək.